esnaf, seyitler, bir xas ağa biləsi var da yaşayır. Peygamber buyurub ki, o şəxslər ki, mənim ziyarətimə gələ bilmirlər, öz vilayətlərində, hər kəsin öz vilayətində müqəddəs seyidləri, özləri ya qəbri şərifləri, onları ziyarət eləsinlər. Onun səbabı məni ziyarət eləməyə bərabərdir. Ağa bir də misal da budur. Buyurur ki, gün gündür, günün zərrəsi də gündəndir. Yəni, Peyğəmbər gündürsə, seyid də onun zərrəsindən əmələ gələndir. İndi qalıb seyidin əqidəsinə, seyid özünü aparsa, həqiqətən Peyğəmbər nəsildir. Aparmasa, günaha qalanda seyid ya avam, fərqi yoxdur. Allah-u Teala buyurur, o həbəşi qulamlar olaraq, zəncilər. Qulam-ı Həbəşi ola, ya Seyyid-i Quraşi ola, Seyyid-in öz Peyğəmbərin öz doğması ola. Allah yanında əməli ilə seçilir, fərqim yoxdur. Kimin əməli var? Bax, elə bundan götür, dəlil, Qur'an. Qur'anda heç kimə adına lənət deyilməyib. Bir dənə Əbu Ləhəbə deyilib. Əbu Ləhəb kimdir Peyğəmbərin əmsi? Qur'an ona lənət eləyib. Seyyiddir də, əməlinə görə. Amma Səlman kafir oğlu kafirdir. Səlman o qədər Allahçılığına, əməlinə görə müqəddəs olub, hətta Peyğəmbər buyuruyor ya, Səlmanı mindir. Səlman bizdəndir. Əməli ilə seçilir dedə. Mən seyid, sən avam, sən cavan, o qoca filan filan. Allah yanında hamının giramlığı, şərəfi bir dənə əməli ilə seçilir. Hər obada, hər ildə müqəddəs yerlərə çevrilən ziyarətgahlarda o müqəddəslər yatırlar ki, onlar əməl sahibi olublar. Bəzən elə olur ki, bu insanlar haqqında möcüzələr, sirli tarixlər danışılır. Mirxah Sağadan bunu soruşduq. Çoxlu rəvayətlər var, əfsanələr var, yəni deyirlər ki, seyidlərə çox möcüzələr olur. Yox, o möcüzə ola bilər, o avamlıq sözdür dərə. Onu mən deyə bilmərəm. Niyə? Peyğəmbərimiz buyurur, İmam Peyğəmbərdən suvay, kim möcüz özünə isnad versə, bu reklamdır. O adam kafir olar. Şeyhdər deyir, mənim kədim belə elədi, belə elədi, əstəxrullah. O bilsə nə danışır, onu deməz. Hə, bizə möcüz olub, ilan olub. Nə olsun? İlan göydə olmaz ki, ilan. İlanla möcüz olsa onda olsunçilər Peyğəmbər olar ki, onlar hədər sözdür. Bundan çox istifadə eləyir cəmatda. Mən möcüz gəldim bunu qəzəb eləyə, əstəxfirullah. Nə qədir seyid qarış eləyə xəlqə, o qədir Allah yanına qəssirdir. İmamın başı kəsiblər, bir kəlmə onun dilindən nifrin çıxmaz. Seyyid Peyğəmbər öləyəndir, Peyğəmbəri Allah göndərib yeryüzünə rəhmətlil aləmin. Onları müvəqqəti reklam eləyirlər, məndə belə möcüzü öyrədirlər filan kəs. Onlar, amma Seyyid özü deyə bilməz. Seyyid kimdir? Allaha, Peyğəmbərə görə onu, o möcüz olar. O Peyğəmbərin hesabınadır, Seyyid hesabınadır. Onlar avam sözlərdir. Nə bilim mənə, kim var, sataşdı mən onu, kəddim onun belisindir, əstəxfirullah. Bax, Peyğəmbər ümmətə dayaq durub, sənə də. İndi Allah eləməsin, mən sənin haqqında nifrin eləsəm, sənə təbib vursam, bu ağırlıq kimin üstünə düşür? Peyğəmbərin seyid gəlib, alim gəlib, Quran gəlib, amma Peyğəmbərə köməkçi. Ancaq bəşəriyyətin xeyrinə. Biz deyək, yey filan kəs pis adamdır. Allah da Allah buyuruyor, mən pis xalq eləməmişəm. Allah buyuruyor, mən pis xalq eləməmişəm. Pislər dünyada özlərin pis eləyiblər. Anadan olanda birinin uşağı yaxşı olur birinin. İvanın uşağı ilə mənim uşağımda nə fərq var? Bu yaxşı yaman sonradan olur dərə. Seyid evlərində hər zaman əsas atribut kitablar olub. Sovetlər hakimiyyətə gəldikləri ilk vaxtlarda hər şeydən öncə seyidlərin özlərini və seyidlərin kitabxanalarını məhv etdilər.
Bu əslində tarix gələn informasiyaların məhfi idi. Qalaq-qalaq kitablar yandırıldı. Ərəb-fars işarələri olan bütün yazılar məhf edilməli idi.